Salam əziz izləyicilər, hər birinizi yenə də xoş gördük. Bu günlərim təkcə brokardan brok bırakı başı göyərtisindən göy qovurması hazırlayıram. Bunun üçün bizə brok lazımdır. Doğrayırıq, təmiz yuyub hazırlayırıq. Göyərtilərimizi qazana yığıb, üzərinə su töküb qaynamağa qoyuruq. Artıq göyərtilərimiz qaynamalıdır qayna yanır, qaynayır, gördüyünüz kimi bu şəkildə çox yox, bir az göyərti ölənə qədər qaynamalıdır. Yox, sonra yağ, soğança edirik. 5 ədəd soğan doğranmışı, üzərinə kərə yağı əlavə edib bunları bir yerdə qovururuq. Göyərtimizi süzdük, aş hissəndən sonra onun üzərinə soyuq su gəzdirib, sıxıb soğançamızın içərisinə əlavə edirik soğanla bir yerdə göyərtimiz qovrulur, tuz əlavə edirik. Sonra üzərinə yumurta əlavə edirik. 5 ədəd yumurta əlavə etdik. Artıq yeməyimiz hazırdır. Çox ləzzətli bizim yeməyimiz alındı. Həqiqətən də təkcə bıraqı başından çox gözəl, dadlı, ləzzətli yeməyimiz alındı. Bəyəndinizsə bəyən düyməsini basın, kanalımıza dəstək olun. Çox sağ olun.